Avropada hökm sürən daşqınlar İtaliyadan da yan keçməyib. Ölkənin şimalındakı Emilia-Romanya regionunun Faenza şəhərində küçələri su basıb. Güclü yağışlar səbəbindən məktəblər bağlanıb, dəmir yolu xidməti fəaliyyətini dayandırıb. İnsanları su basmış evlərdən çıxarmaq üçün helikopterlərdən istifadədə daxil olmaqla bölgədə 500-dən çox xilas etmə əməliyyatı həyata keçirilib. Şəhərdən 1000-dən çox sakin təxliyə edilib. Ötən ildən fərqli olaraq bu ilki daşqınların təsiri az olub. Qeyd olunur ki, eyni bölgədə daşqınlar 2023-cü ilin mayında 17 nəfərin ölümünə və 8,5 milyard avro ziyana səbəb olmuşdur.